Və özümü hazır olduğumu bildirirəm evrənə, dünyaya, hər yerə ki, mən hazıram. Mən həqiqətən hazıram və sən bu sözləri deyəndə həqiqətən hazır olmalısan. Çünki əgər hazır deyilsənsə, bu gəlməyəcək. Və baxmaq lazımdır niyə görə, misal üçün, nəyəsə hazır deyilsən. Yenə də burada bizdə gəlir inanclara, biz gəlib çıxırıq. Çünki əgər sadəcə mən yer açıram sevgi üçün və özüm doluyam inanclarla ki, kişilər aldadır, qorxuram aldanmaq, qorxuram ki, ürəyimi qıracaqlar, qorxuram ki, başıma oyun açacaqlar, qorxuram ki, bilmirəm, mənim bütün planlarımı məhv edəcəklər. Qorxuram, qorxuram. Ya da ki, həqiqətən hazır deyiləm. Qızlar, bəzən doğrudan da münasibətə biz hazır olmaya bilərik. Çünki kiminsə ambisiyaları var, kimsə iş qurur, karyera qurur, bilmirəm, səyahətlər edir, hansısa nələrisə yaradır həyatında.